Mən əslində o kanalın ümumiyyətlə bugündən sonra belə onların oyununa gəlməyin əleyhinə. Real partiyasının icra katibi Natiq Cəfərlinin internet televiziyalarından birinə verdiyi müsahibə cəmiyyətdə xeyli müzakirələr səbəb olub. O bildirir ki, verdiyi müsahibə montaj olunub. Bu barədə suallarımızı cavablandıran Natiq Cəfərli eyni zamanda ölkədə baş verən siyasi proseslərə də öz münasibətini bildirib. Təşəkkür edirəm dəvətinizə görə və belə imkan yaratdığınıza görə. Dünən ətraflı bununla bağlı sosial şəbəkələrdə öz fikrimi bildirdim. Və bir daha təkrar eləmək istəyirəm ki, videonun həmin məlum kanaldakı videonun həm başlığı ilə, həm tərkibi ilə, içi ilə çox ciddi oynamalar olub və bilərəkdən həm realın, həm mənim şəxsi nüfuzuma xələl gətirmək üçün demədiyim bir cümlə ilə, bir başlıqla yayılıb, güya mən demişəm ki, məmnunluq, prezidentin apardığı islahatlar məmnunluq hissi doğurur, halbuki ümumiyyətlə o cümlə heç montaj olunmuş versiyasında belə yoxdur. Ondan sonra bu belə başlığın böyük bir biabırçılıq olduğunu görüblər və ondan sonra tamamilə başqa başlıqla son hadisələrə realın icra katibinin münasibəti başlıq. Bu başlıq normaldır, açığı. Bu başlıqla yayıblar. Amma həm YouTube kanalında, həm başqa platformalarda, sosial şəbəkələrdə köhnə başlıqla qəsdən o videonun çox ciddi şəkildə yayılmasına nail oldular. Söhbət nədən gedir? Mənə olan iradları da qəbul edirəm ki, ola bilər ki, ifadələrin də daha dəqiq seçilməsi ilə bağlı düşünməliydim. Amma bəzi məsələlər var ki, orada mənim verdiyim cavabların bir xeyli hissəsi əsas versiyaya, yəni o videonun əsas hissəsinə düşməyib. Təqribən 6-7 dəqiqəlik bir hissəni ümumiyyətlə verməyiblər və orada da açıq-aydın görünür, hətta biraz peşəkar olanlar görürlər ki, videoyla ciddi oynamalar olub və bunu servis etdilər və çox təəssüf ki, bəzi dostlarımız da bizi çoxdan tanıyan, məni şəxsən çoxdan tanıyan insanlar da məndən məsələni dəqiqləşdirmədən bunu bir sensasiya kimi, bir ciddi bir hadisə kimi servis etməyə çalışdılar və bu da elə həmin kanalın özünün və onun arxasında duran qüvvələrin, güclərin əkməyinə yağ sürtdü türklər demiş və onların işinə yaradı əslində. Amma dediyim kimi, o həmin eyni mövzu ilə bağlı son bir həftədə təqribən 7 müxtəlif kanallarda müsahibələrim də olub, çıxışlarım da olub. Hətta şəxsi sosial şəbəkə profilimdən paylaşımlarım da olub ki, hansını ki, nə montaj eləmək mümkün deyil, nə oynamaq mümkün deyil. Videolarında hamısı canlı olub, yəni müsahibələrin hamısı canlı olub. Bu videodan başqa. Bu 5-ci gün çəkilmiş videonun 6-cı gün axşam gecə saatlarında servis olunmasının şahidi olduq. Yəni, əslində məsələnin məğzi bəllidir. Söhbət realı və şəxsən məni hədəfə gətirmək idi. Qısa müddətlə də olsa buna bəzən nail oldular, böyük müzakirələrə səbəb oldu. O kanalın özü və arxasında duran güclər də öz niyyətlərinə çatdılar ki, o kanal bugünə qədər toplam videolarının sayından o müsahibə daha çox baxışa sahib oldu və bu da əslində həmin o PR gedişin bir növüydü. Mənim ən çox incidən oldu ki, məni çoxdandır, illərdir, bəlkə də 15 ildir, 20 ildir tanıyan insanlar belə az da olsa fikirlərinin ucundan keçdilər ki, belə bir hadisə baş verə bilər, mən belə bir başlıqla müsahibə verə bilərəm. Halbuki screenshotlar da var, köhnə adın yerində qalması və yeni adla təzdən servis olunması məsələsi də sübut olundu. Bəzi məsələlərə də aydınlıq gətirdim dünən yazdığım geniş izahda. Amma əgər bu müsahibə ilə bilmədən belə ki, hansısa yaxın dostları, tanışları müəyyən kiçik də olsa, bir qısa müddətli də olsa xəyal qırıqlığına uğratmışamsa, onlardan üzr istəyə bilərəm. Amma mənim niyyətim və mənim dünya görüşüm ondan ibarətdir ki, istənilən kanala, jurnalistə, siyasətçilər açıq olmalıdır. Çünki biz Azərbaycanda hakimiyyətə gəlmək, gələcək hökumət qurmaq istəyirik. Və gələcək hökumət kimi də davranmağa çalışmalıyıq. Gələcəkdə hökumət olanda da bütün jurnalistlərə açıq olmağı indidən öyrənməliyik. Amma Natiq bəy, mən sizə müsahibədən öncə həmin müsahibəni sizdən götürən jurnalistlə də görüşdüm. O qeyd etdi ki, bizim əlimizdə mətbuatda belə bir ifadə var, soy kadrlar. Və soy kadrları var. Siz tərəfdarı mısınız ki, həmin soy kadrlar yayılsın? Mən əslində o kanalın ümumiyyətlə bugündən sonra belə onların oyununa gəlməyin əleyhinə. Mən onları məhkəməyə də verə bilərdim, mən onlarla tələb də eləyə bilərdim ki, bütün o kadrlar bir daha da çıxsın üzə. Ola bilər ki, əgər bu məsələ mənə elə gəlir ki,
bu gün sabah bağlanacaq. Çünki hamı hər şeyi bildi və hər şey aydın oldu. Amma əgər məqsədləri mənim üzərimdən oyun qurub, müəyyən baxış sayını artırmaq, müəyyən popülarlıq qazanmaq, müəyyən qədər kanalın tanıtımını həyata keçirmək isə, mən onların bu addımlarını həyata keçirilməsində bir vasitəyə çevrilmək istəməzdim bundan sonra. Və çox qəribədir, o kanalın özü haqqında məlumatı ən azı sosial şəbəkə istifadəçiləri ilə bəlkə də dünəndən bildilər ki, bir çoxları, ən azından 10 nəfərdən 8-i, 9-u dünən bildi ki, belə bir kanal var. İndi onların əkməyinə daha bir yağ sürtmək, onları daha da populyarlaşdırmaq fikrim yoxdur açığı və həmin mənimlə əlaqə saxlayan insanlara da bildirmişəm o kanaldan ki, mənim o kanalla bütün əlaqələrim kəsildi. Bundan sonra çox nadir birinci dəfədir ki, hətta mənim belə bir qərar qəbul etmişəm, çünki jurnalistlərə çox açıq insanam. Hətta sabah dövlət kanalları, televiziya kanalları belə dəvət etsələr, gedib öz fikrimi deyəcəm. Yəni, mənim üçün bu yoxdur. Biz müxalifətdə ola-ola digərlərinə nisbətən özümüzə heç vaxt yandaş media, yandaş jurnalistika yaratmamışıq. Realın belə bir gündəmi də olmayıb, belə bir məqsədi də olmayıb. Sabah real hökumət olanda da nə yandaş media, nə tərəfdaş jurnalist yaratmayacaq. Yəni ona görə də bu cizgimizi davam etdirməyə davam etdirəcəm. Yəni jurnalistlərə açıq olmağı davam etdirəcəm. Amma bu cür çox belə bilərəkdən belə ajotaj yaradaraq, bilərəkdən video ilə başlıqla həm belə vacib məsələlərdən biri başlıqdır. Gəlin açıq danışaq. Azərbaycanda da dünyanın bir çox yerlərində də elədir ki, xəbərin içini heç kim oxumur. Video olsa ümumiyyətlə baxmırlar. Yəni yarım saatlıq videoya baxmağa heç kimin həvəsi də yoxdur çox zaman. O zaman başlığa fikir verirlər. Başlıqda da mənim ümumiyyətlə nə montaj olunmuş versiyada belə demədiyim sözləri başlığa çıxardırlarsa və o başlığa çıxarılan sözləri servis edirlərsə, deməli burada niyyət başqadır. Niyyət başqadır. Çünki mən realın icra katibi olaraq heç vaxt deyə bilmərəm ki, prezidentin atdığı addımlar məmnunluq hissi doğurur. Bir çox müsahibələrimdə demişəm, sizə də təkrarlaya bilərəm, mənə məmnunluq hissi verən odur ki, 15 ildir biz deyən problemləri, hansına görə ki, bizi təqib eləyirdilər, həbs eləyirdilər, istintaqlara çağırırdılar, iqtisadiyyatda baş verən, sosial siyasi həyatda baş verən problemləri dilə gətirdiyimizə görə, son 15-20 gündə prezidentin özü dilə gətirir. Eyni tezisləri. Bax, bu məmnunluq hissi doğurur ki, nəhayət ki, 15 illik bizim media vasitəsilə, sosial şəbəkələr vasitəsilə fikirlərimizi çatdırdığımız fikirlər öz təsdiqini tapdı, hətta prezidentin özü belə etiraf etməyə məcbur oldu. Natifə, sonda belə bir sualım var və bir neçə dəfə bunu sizə irad olaraq da bildiriblər, ümumiyyətlə, Real Partiyasına irad olaraq bildiriblər. Siz qeyd etdiniz, 19 oktyabr mitinginə dəvət olunmamışsınız, amma həmin 19 yanvar mitinginə dəvət olunmuşdunuz və Real Partiyasının sədri İlqar Məmmədov da çıxış etdi, bəli, mitinginə çıxış etdi. Və siz deyirsə, 20 oktyabrda Azərbaycanda feministlərin aksiyasına Real dəvət olunmuşdumu? Əslində, bilirsiniz, o aksiyanın təşkilatçılarından azı yarısı, mən hələ çoxunu demirəm, yarısı realın üzvləridir və hətta məclis üzvləri də var və təşkilatçı kimi orada iştirak da ediblər, çox vaciblər olanıblar. İlqar Məmmədovun şəxs olaraq, tək realın sədri və lideri kimi yox, həm də şəxs olaraq çox önəm verdiyi bir məsələdir. İstanbul Konvensiyasının qəbul olunması, Azərbaycanda qadın hüquqları ilə bağlı pozitiv qərarların verilməsi, Azərbaycanın o konvensiyaya qoşularaq üzərinə öhdəliklər götürməsi. Bununla bağlı İlqar Məmmədov azı bir 10 dəfə, 15 dəfə həm mətbuatda, həm öz şəxsi blogunda, həm şəxsi səhifəsində, Facebook səhifəsində çıxışlar edir. Və indi bu məsələ müzakirə olunursa, aktuallaşırsa və bunun bu məsələ ilə bağlı hər hansı bir aksiya keçirilirsə, İlqar Məmmədov fərd olaraq, şəxs olaraq, vətəndaş olaraq və bu məsələnin önəmini daim vurğulayan bir şəxs olaraq mütləq bu aksiyaya öz münasibətini bildirməli idi. Və bu bildirdi də, orada iştirak elədi və kifayət qədər də mən düşünürəm ki, doğru və düzgün addım atılmış oldu. Və yeri gəlmişkən, elə bu aksiyadan sonra, İlqar Məmmədovun iştirakından sonra və bu aksiya təşkilatçılarına da ayrıca təşəkkür düşür hamısına, fərqi yoxdur hansı partiyadan və yaxud da təşkilatlandılar. Qadın, Ailə və Uşaq Hüquqları üzrə Dövlət Komitəsinin sədri bir bəyanat verdi ki, artıq İstanbul Konvensiyasının ratifikasiyası ilə bağlı sənədlər parlamentə göndəriləcək. Yəni, bu da bir kiçik uğur hekayəsidir. Əslində, Azərbaycanda aksiyalar, mitinglər, bu tip aksiyaların
kiçik uğur hekayələri yaratması çox vacib elementdir. Çox vacib məsələdir ki, insanlar aksiyaların önəmini anlasınlar. Məncə bu kiçik uğur böyük uğur. Çünki illərdir bir sıra qeydə. Tamamilə doğrudur. Tamamilə doğrudur. Yəni mən söhbət böyük uğur sistem dəyişikliyindəyim. Ona görə onun yanına, o sistemi dəyişə bilmiriksə, onun yanında bir kiçik də olsa bir uğurdur. Və kifayət qədər də ciddi məsələdir. Azərbaycanın o konvensiyaya qoşulması ən azından xanımların hüquqlarının qorunması, qadın hüquqlarının qorunması ilə bağlı yeni səhifə aça bilər. Və bu İlqar Məmmədov üçün də çox önəmlidir. Şəxs olaraq da çox önəmlidir. Dəfələrlə bununla bağlı məqalələri, çıxışları olub. Ona görə də mən sizi inandırım ki, biz idarə heyəti olaraq İlqar Məmmədovun ora getməyindən xəbərimiz yox idi. Biz videolardan gördük ki, İlqar Məmmədov orada iştirak eləyir və kifayət qədər də o iştirak, o dəstək cəmiyyət tərəfindən də yüksək qiymətləndirildi. 19 oktyabr, daha doğrusu 19 oktyabrda olan aksiyaya gəldikdə isə biz siz necədir? Aksiyanın təşkili çox önəmli məsələdir, çox məsuliyyətli məsələdir. Və təşkilində iştirak edən siyasi partiyaların müzakirə ortamının olması daha da önəmlidir. Yəni, aksiyanın taktikası, strategiyası, səsləndirilən şüarlar, nəyə nail olmaq istəyirik, nə istəyirik, bütün bunlar müzakirə ortamından keçməlidir. Bu tipli aksiyalarda siz müzakirə ortamında iştirak etməmisinizsə, qərar verici kimi iştirak etməmisinizsə, heç bir bu hazırlıq prosesində olmamısınızsa, partiya şəklində hər hansı bir formada qoşulmaq doğru olmazdı, düzgün də olmazdı. Necə ki, 19 yanvar mitingi bunun əksi idi. Müraciət də var idi, öncədən müzakirələr də aparılmışdı və o həmin mitingdə İlqar Məmmədov dəvəti qəbul elədi. Hakimiyyət israrla istəmirdi İlqar Məmmədov ora getsin. Hətta Probasiya İdarəsi dəfələrlə onu çağırdı, istədi orada saxlasın ki, miting bitənə qədər o idarədən getməsin. Halbuki boş bir prosedurdur, orada həftədə bir dəfə imzalanma məsələsi var. O da aradan götürüldü geri gəlmişkən Ali Məhkəmənin qərarı ilə. Yəni, bu... Həmin 19 yanvar mitingində iştirakda kifayət qədər pozitiv oldu. Hətta yeni simaların gəlməsi, mitinglə yeni insanların qoşulması həm də, demirəm tamamilə, amma həm də Rialın qərarının, İlqar Məmmədov kimi bir şəxsin orada çıxışının nəticəsi oldu. Yəni, oraya daha çox insanların gəlməsi. Daha doğrusu, Mehman Hüseynova olan haqsızlıqla bərabər bizim də qoşulmamız kifayət qədər effekt verdi və yeni simaların prosesə qoşulmasına səbəb oldu. İndi isə o proses olmadı. Yəni, ortalıqda bir proses yox idi. Ona görə də o mitingdə bizim iştirakimiz, partiya olaraq iştirakimiz, sədrin orada iştirakı məncə doğru olmazdı. Amma mən sizə bir məlumat deyə bilərəm ki, Rialın sıravi üzvləri, onlarla şəxslər həmin aksiyada müəyyən formatda, müəyyən iştirakda olublar, ən azı həmin ərazidə də olublar, həmin aksiyada da iştirak ediblər. Amma bu miting cəddi idi, miting deyildi. Əgər miting baş tutsaydı, yəni meydan, çıxış, belə şeylər olsaydı, ola bilər ki, daha çox Rialçını orada fərd olaraq, vətəndaş olaraq görə bilərik. Biz həmişə demişik ki, insanların sərbəst toplaşma azadlığına önəm verən və buna kifayət qədər ciddi qəbul edən və bunun vətəndaşların öz haqqı olduğunu bəyan edən bir partiyayıq. Və bizim partiya üzvlərimiz, sıravi üzvlərimiz hər hansı bir aksiyada, hər hansı bir formada öz etirazlarını bildirirlərsə, bu, Rialın icazəsi olmadan da baş verə bilər. Çünki fərd olaraq iştirak edə bilərlər, vətəndaş olaraq iştirak edə bilərlər, bu onların haqqıdır.